Bakıda 6 yaşlı ögey övladını xüsusi amansızlıqla döyərək öldürməyə cəhd edən Rəşad İsmailovun cinayət işinin bəzi detalları məlum olub. İstintaqla müəyyən edilib ki, martın 8-i 2024-cü il tarixdə saat 04:00 radələrində Rəşad yuxudan oyanıb ikinci dəfə ailə qurduğu Aynur Həsənovadan yemək istəyib. O isə Rəşada biraz gözlə, səhər açılsın, yemək hazırlayım deyib. Rəşad isə qışqıraraq bu dəqiqə yemək hazırlamasan, bu evdə qan tökəcəm deyib. Arvadı Rəşadın xasiyyətini bildiyi üçün qorxudan saat 04:00-da qalxıb ona yemək hazırlamağa başlayıb. Sadəcə yemək biraz gec hazırlandığından Rəşad onun acığına uşaqlar yatan otağa keçib. 6 yaşlı oğulluğu Nuranın baş və sinə nahiyələrinə yumruq təpik zərbələri vurub. Artıq həmin vaxt uşaq tam şəkildə özündən gedib. Buna baxmayaraq Rəşad uşağı sürüyüb çölə çıxarmış və orada da vurmağa davam edib. Həmin vaxtı qışqırtaya oyanan onun ögey qızı 8 yaşlı Şəbnəm atalığının qardaşı Nuranı vəhşicəsinə döydüyünü görüb. Sadəcə onun qorxusundan otaqda ağlayıb. Aynur qışqıraraq Rəşada deyib ki, qonşuları və polisi çağıracaq. Uşaqdan əl çəksin. Rəşad onu polis çağıracağından qorxaraq uşağı vurmağı dayandırıb. Sonra uşaq qusmağa başlayıb və tam özündən gedib. Aynur oğlunu təcili həkimə apararaq deyəndə Rəşad isə lazım deyil, qoy ölsün, bildirərək ki, pilləkəndən yıxılıb ölüb deyib. Aynur'un yalvarışından sonra Rəşad razılıq verib və taksi çağırıb uşağı xəstəxanaya aparıblar. Lakin Rəşad ona dəfələrlə xəstəxanada deyirsən ki, uşaq pilləkəndən yıxılıb. Əks halda səni və uşaqlarını öldürəcəm deyib. Onlar uşağı taksi ilə xəstəxanaya aparıblar və həkimə Rəşadın dediyi kimi Nuranın güya pilləkəndən yıxılaraq özündən getdiyini deyiblər. Xəstəxanada uşaq əməliyyat olunub və buna baxmayaraq həmin gündən etibarən Nuran eşitmə, danışma, görmə, yerimə qabiliyyətlərini itirmiş və iflic vəziyyətdə pasteldə yatıb. Aynur Rəşadın qorxusundan 4 ay hər kəsdən uşağının döyülməsini gizlətmiş, onun yıxılaraq xəsarət aldığını demiş, lakin uşağın getdikcə ağırlaşdığını görüb məcbur olub 19 iyul 2024-cü il tarixdə hadisə barədə Xəzər rayon polis idarəsinin 1-ci polis şöbəsinə ərizə ilə müraciət edib. Xəzər rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində 1987-ci il təvəllüdlü Rəşad İsmailov saxlanılıb. Bununla da Rəşad İsmailova qarşı Cinayət Məcəlləsinin 29.120.2.2, yəni xuliqanlıq niyyəti ilə adam öldürməyə cəhd, 29.120.2.4, yəni xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürməyə cəhd və 29.120.2.9, yəni təqsirkar şəxs üçün aşkar sürətdə köməksiz vəziyyətdə olan adamı öldürmə, ha belə adam oğurluğu və ya girov götürülməsi ilə bağlı adam öldürməyə cəhd maddələrlə ittihamlara sürülüb. Xatırladaq ki, Bakı Azadlıqlar Məhkəməsinin hakimi Leyla Əsgərova Məmmədovanın sədri ilə keçirilən prosesdə Rəşad İsmailov 15 il müddətinə azadlıqdan məhrum edilib. Orxan Rasifoğlu, Məhkəmə xəbərləri.